Xoş gördük əzim dağımlar sizlere. Mən Kurikum təlimçisi Qarayevç mən. Bugün sizlerle nəzəriyyələrdən birinə nəzər yetirəcəyik. Hansı nəzəriyyədir? Robert Ganiye öyrənmə şərtləri nəzəriyyəsi. Başqa nəzəriyyələr keçmişdik. Bu nəzəriyyədə tam fərqli bir xüsusiyyətlərə malikdir. Robert Ganiye kimdir? Nə deyib? Robert Ganiye'nin fikirləri əsasən bizə maraqlıdır. Çünki bizi imtihana bunun fikirləri düşür. Demək olar ki, öyrənmənin 3 əsas addımdan ibarət olduğunu deyib və öyrənmənin şərtləri 9 dənə addımdan ibarətdir. Psixomotor taksonomiya kimi, affektiv taksonomiya, idrak taksonomiyası kimi 3 istiqamətdə müəyyənləşdirilib. Dedi ki, idrak taksonomiyası necədir? Beynimizlə bağlı olan xüsusiyyətlərimizdir, idrakımızla bağlı olan xüsusiyyətlərimizdir. Əsasən, affektiv, yəni emosional ünsiyyətimizlə bağlıdır. Psixomotor, yəni psixomotor hərəkətlərlə bağlıdır. Əsas bu üç xüsusiyyəti yadımızda saxladıq və öyrənmənin 9 dənə addımını müəyyənləşdirilib. Bu öyrənməni necə müəyyənləşdirmək olar? Robert Kani deyib ki, əsas necə öyrənməsindən çox, əsasən nə öyrənməsindən çox, necə öyrənməsi maraqlıdır. Məsəl üçün, mən biliyi qazanmışam. Ola bilər bilik mənim sabah yadımdan çıxsın. Amma onun necə öyrənməsi əsasdır. Nədir? Biliyin necə öyrənilməsi əsasdır. Robert Ganiye belə bir fikir deyibdir. Əsasən, davranışdan xüsusi əlaqədardır. Nədir? Davranışla. Yəni, öyrənmə davranışdan əlaqədardır. Bunu nəzərimizə çatdıraq. Bu iki fikri Robert Ganiye demişdir. Və dərsi maraqlı keçmək üçün, məsələn, şərtləri necə nəzərdə yadımıza saxlayaq? Biz dərsə gedirik. Düzdür mü? Aha, 9 dənə addımdan, 9 dənə mərhələdən ibarətdir. Birinci mərhələ, şagirdləri dərsə cəlb etmək. Nədir şagirdləri dərsə cəlb etmək? Yəni, motivasiya qurduq, əlbəttə. Mən gəldim sinifə. Birinci nə etməliyəm? Şagirdlərin diqqətini dərsə cəlb etməliyəm. Yəni, motivasiya qurmalıyam. İkinci addım. Hansı addımdan ibarətdir? İkinci addım təlim nəticəsini, yəni dərsin məqsədini qabaqcadan elan etmək. Bu oldu ikinci addım. Üçüncü addım əvvəlki qazanılmış bilik bacarıqlarla inteqrasiya, yəni əlaqə qurmaq. Nədir? Əvvəlki bilik bacarığıyla inteqrasiya, yəni əlaqə qurdum. Bu oldu üçüncü addım. Dördüncü, dərsin mövzusunu demək. Nədir? Dərsin mövzusunu təqdim etmək. Mən dərsin mövzusunu təqdim etdim. Bu oldu dördüncü addım. Beşinci addım. Öyrənməni təmin etmək. Neçənci addım oldu? Beşinci addım oldu. Altıncı addım. Bu ücə tətbiqdir. Yəni, bilik bacarıqlarının tətbiqini təmin etmək. İş görür. Nədir? Bilik bacarıqlarının tətbiqini təmin etdim. Yeddinci addım. Əks əlaqə qurdum. Neçənci? Yeddinci addım. Əks əlaqə qurdum. 8-ci addım nədən ibarətdir? 8-ci addım bilik səviyyələrini müəyyənləşdirdim. Yəni, onların bilik səviyyələrini, təlim nəticələrində qazanılmış bilik səviyyələrini müəyyənləşdirdim. Neçənci addım? 8-ci addım. Burada qiymətləndirmə daxildir. Bunlar haqqında geniş məlumat verəcəyik. 9-cu addım informasiyanın möhkəmləndirilməsi və bacarığa çevrilməsi. 9 dənə addım ardıcıl yadınızda saxlayırsınız. Bunu indi dərsdə izah etdikcə deyəsiniz ki, nə asandı. Sadəcə, biraz sizə qaranlıq gələ bilər. Gəlin, birinci başlayaq nədən? Əsasən, zəka iki şərtdən ibarət olduğunu demişdir. Necə? Daxili və xarici. Xarici dedikdə nə başa düşürük? Xarici stimullardan asılıdır bizim fikirlərimiz. Nədir? Xarici stimullardan, yəni sosialdan asılıdır. Sosial nədir? Ətraf mühitdən fikirlər formalaşa bilər. Necə? Məsəl üçün, kimsə nəsə deyir, mən onunla gedirəm. Xaricdən mənə təsir göstərirlər. Biri də var, daxildən təsir göstərirlər. Daxildən necə təsir göstərə bilərlər? Məsələn üçün, mənim idrakımda baş verən proseslər yaddaşımdadır, biliyimdir, bacarığımdır. Bu, daxildən təsir göstərən bacarıqlardır. Və daxili və xarici olaraq iki növə ayrıldı. Neçə növə? İki növə. Daxili və xarici faktorlar nəzərdə tutuldu. Daxili faktor öz üzərimdə, öz beynimdə baş verən prosesdir. Burada yaddaş ən zəif bənd hesab olunur. Çünki yaddaş nədir? Ancaq qavrama xüsusiyyətinə malikdir. Nədir? Ancaq qavrama xüsusiyyətinə malikdir. Daha sonra biz nəyə keçdik? Xarici sosialdan əhatədir. Yəni, sosiala asıldır daha çox. Biz 9 dənə addımını keçdik. Yəni, addımların xüsusi bir səviyyələrini ayrı-ayrıca nəzərdən keçirək. Hansı addımlardan ibarətdir? Birinci, şagirdlərin diqqətini dərsə cəlb etmək. Nədir? Şagirdlərin diqqətini dərsə cəlb etdim. Nə etdim? Motivasiya qurdum.
Birinci, mən dərsə gəlmişəm. Əlbəttə ki, dərsə gələndə nə etməliyim? Şagirdlərin diqqətini dərsə cəlb etməliyim. Onların fikri məndə olmalıdır ki, dərs prosesi maraqlı keçsin. Bu cürünə etmək üçün hansı üsullardan istifadə etmək olar? Nə etdim? Dərsə gəldim. Şagirdlərin diqqətini özümə cəlb etdim. Hansı üsullardan istifadə etmək olar? Maraqlı suallar vermək. Əlbəttə ki, mən maraqlı sual versəm şagirdlərə, avtomatik şagirdlərin fikri mənə yönələcək. Düzdürmü? Əlbəttə. Müxtəlif iş üsullarından istifadə etmək. Məsələn, BB üsulundan istifadə edəcəyim deyirəm şagirdlərə. Şagirdlər avtomatik nədir? Fikri məndədir. Nə bu üsul necə istifadə olunacaq? Belə suallar ünvanlayırlar. Şəkil, video, audiodan istifadə etmək. Baxırlar, görürlər ki, mən şəkildən izah eləyəcəm dərsimi. Fikirləri məndədir. Videonu izah eləyəcəm. Fikirləri məndədir. Daha sonra maraqlı hadisə danışmaq. Hər hansı bir maraqlı, məsəl üçün Çingiz xanın bu günləri keçirəmsə də Monqolları Çingiz xanın həyatından danışa bilir. Şagirdləri dərsə cəlb eləyə bilərəm. Kiminsə təcrübəsini paylaşmaq. Nədir? Kiminsə təcrübəsini paylaşa bilərəm. Məsəl üçün əvvəlcə qazanılmış bilik bacarıqlardan kiminsə təcrübəsi, yəni onu bir sal götürərək dərsə deyə bilərəm. Qabaqcadan deyirəm. Əvvəlcədən problemli situasiya yaratmaq. Əlbəttə ki, problemli situasiya yaratsa, şagirdlərin fikirləri də məndə olacaq. Hərəsi bir fikri demək imkanı yaranacaq. Şagirdlərin bir-birlərinə sual vermək imkanı yaradıram. Yəni, obisi şagird birinə sual veribsə də onun cavablandırılmasını təmin eləyə bilərəm. Bu, hansı prosesdə baş verdi? Bu, şagirdlərin diqqətini dərsə cəlb etdim. Hamısı nə vardı? Motivasiya demişdik. Biz əvvəlki dərslərimizə keçmişdik. Motivasiya və refleksiya. Motivasiya dərsin əvvəlində aparılır. Niyə apardıq? Şagirdlərin fikri dərsdə olsun deyə. Nədir? İlk mərhələdə. Şagirdlərin fikri dərsdə olsun. Nə etdim? Proaktiv suallar verdim. Şagirdlərin fikirlərini cəlb etdim. Video materialdan, audiodan, şəkillərdən istifadə edərək dərsə cəlb edə bilərəm. Suallar verməklə dərsə cəlb edə bilərəm. Şagirdlərin bir-birinə sual verməsini təmin etməklə dərsə cəlb edə bilərəm. Maraqlı hadisələr danışmaqla dərsə cəlb edə bilərəm. Və yaxud da müxtəlif iş üsullarından istifadə etməklə dərsə cəlb edirəm. Bu cürlə dərsə cəlb etmək, yəni şagirdlərin diqqətini dərsə cəlb etmək motivasiya adlanır. Bu hissəni yadımızda saxlayaq. İkincisi, mən dərsə diqqəti cəlb elədim. Motivasiya qurdum. İkinci addıma keçək. İkinci addım nədən ibarətdir? İkinci addım mən dərsin məqsədini, yəni təlim nəticəsini qabaqcadan elan eləyirəm. Nədir? İkinci addım təlim məqsədini, yəni təlim nəticəsini, dərsin məqsədini qabaqcadan elan edirəm. Əlbəttə ki, biz əvvəlki dərslərimizdə də vurğulamışdıq. Təlim nəticəsini qabaqcadan elan etdikdə dərsimiz daha effektiv formada keçəcək. Nədir? Burada şagirdlərdən necə soruşa bilərəm? Yəni, dərsi anlayıb anlamadıqlarını soruşa bilərəm. Məsəl üçün, dedim dərsimiz budur, budur. Şagirdlərdən soruşuram ki, bunu başa düşdünüzmü, başa düşməlisinizmi? Məsəl üçün, çətin sözlərin izahını verim. Mən ona anlayıb anlamadıqlarını soruşa bilərəm onlara. Daha sonra, həmin necə istifadə edəcəyini göstərmək. Məsəl üçün, dərsimiz bu cür nədir? Bu cür necə istifadə edir? Məsələn, laboratoriya işidir. Necə istifadə edəcəyinizi mən göstərirəm. Nədir? Göstərirəm. Şagirdlərin nə istədiklərindən maraqlanmaq. Əlbəttə ki, onların istədiklərindən biz şagird yönümlülük prinsipi keçiriksə də onların istədiklərindən maraqlanmaq lazımdır. Nədir? Dərin nəticələrini biz qabaqcadan elan etdik. Bu oldu ikinci addım. Yəni, keçək üçüncü addıma. Üçüncü addım əvvəlki təlimdə qazanılmış bilik bacarıqları stimullaşdırmaq. Hər bir dərsimizin ardıcıl keçəndə gəldim birinci dərsi. Nədir? Motivasiya qurdum. Düzdür, nədir? Motivasiya da qurdum. İkinci addım nədən ibarət oldu? İkinci addım təlim nəticəsini, yəni dərsin məqsədini əvvəlcədən müəyyən edirəm, şagirdlərə çatdırıram onu. Üçüncü addım nədən ibarət oldu? Əvvəlki bilik bacarıqları stimullaşdırıram. Məsələn, necə? Biz bugünkü dərsimiz nədəndir? Səbəblər mövzusudur. Yəni, hər dərsdə səbəblər keçirik. Tarixçi olduğuna görə bu cür misallar çəkirəm. Səbəblər keçirik. Bundan əvvəlki dərslərimiz haqqında da müzakirə apara bilərik. Məsələn, Ağ qoyunu dövləti, Qara qoyunu dövləti. Əvvəlki mövzulara inteqrasiya edirəm. Nədir? Əvvəlki mövzulara inteqrasiya edirəm. Bunu necə aparmaq olar? Yəni, əvvəlki bilik bacarıqlarından sual verə bilərəm. Əvvəlki dərslərdən onlara suallar ünvanlaya bilərəm. Nədir? Dərsin əvvəlki mövzusunu bugünkü ilə əlaqələndirmək. Yəni, orada da dövlətçilik var idi, burada da dövlətçilik var. Bugünkü ilə əlaqələndirdim və ona uyğun suallar verdim. Bu oldu nə? Əvvəlki bilik bacarıqlarından
stimullaşdırdım. Əlaqə yaratdım bir-biriyle. Dördüncü addım nədən ibarətdir? Dərsin mövzusunu təqdim edirəm. Əlbəttə ki, dərsin mövzusunu təqdim edəndə necə təqdim etməliyik? Məsələn, ən qısa variantda deyim, sadəcə sorudan burada asan olsun deyin, həm göz yaddaşınızda yadda saxlayın. Testdə görəndə avtomatik yadınıza düşsün. Həm də mən burada deyəndə audio eşitmə vasitəsilə də yadınıza saxlayın. Məsələn, birinci zahiliyə dərsin mövzusunu təqdim etmək. Biz dərsin mövzusunu təqdim edəndə onların öyrənmə tərzlərinə nəzər almalıyıq. Məsələn, necə? Biz bu günlərin ilkin tibbi yardım göstərmək haqqında video göstərir və dərsimiz buna aiddir. O haqda video göstərərkən onu əyani şəkildə göstərib stimullaşdırmaq lazımdır. Yəni, onları simulyasiya etmək lazımdır. Şahidlərdən biri video şəklində burada göstərilir, video burada göstərilir, şahidlərdən biri isə onu canlı şəkildə göstərir. Nədir? Şahid də video ilə canlı şəkildə əlaqələndirdim. Bu, dərsin mövzusunu təqdim edəndədir. Mövzunu dərsin məqsədinə və şagirdlərin öyrənmə tərzinə uyğun müxtəlif yollarla təqdim edirəm. Məsələn, video çax göstərməklə və başqa videolarından istifadə etməklə göstərə bilərəm. Eyni informasiyanı müxtəlif formada vermək, yazar. Məsələn, eyni informasiya vermək. Xeyr, eyni informasiyanı müxtəlif yollarla vermək. Yadınızda qalsın müxtəlif sözü. Və videoda olduğu kimi əyani şəkildə və simulyasiyada etməyə göstərmək nəzərdə tutuldu. Gəlin bir də iş 4-ünə baxaq. Hansı addımları keçdik? İş 4 addım nədən ibarət idi? Birinci, mən gəldim, şagirdlərin diqqətini dərsə cəlb etdim. Motivasiya qurdum. İkinci addım nə idi? İkinci addım dərsin təlim nəticəsini, yəni dərsin məqsədini izah elədim. Təqdim etdim. Üçüncü addım nədən ibarət oldu? Əvvəlki bilik bacarıqlarla stimullaşdırdım, əlaqələndirdim. Belə deyək, qazanmış bilik bacarıqlarla əlaqələndirdim. Dördüncü addım dərsin mövzusunu izah etdim. Gəlin isə 5-ci addıma baxaq. 5-ci addım nədən ibarət oldu? Öyrənməni təmin etməkdə. Öyrənməni təmin etmək deyəndə nə başa düşürük? Şagirdlərə müəyyən istiqamət verirəm. Onların öyrənməsini təmin edirəm. Bunu yadınızda saxlayın. İstiqamət verdim, öyrənməsini təmin etdim. Necə etmək olar? Müəyyən resurslarla təmin etmək. Məsələn, dərslik vəsaitlərlə təmin etmək. Mən onların öyrənməsi üçün müəyyən şərait yaradıram. Düzdürmü? Əlbəttə ki. Dəstək göstərmək, yəni istiqamət vermək. Biz dedik, nəni öyrənməni təmin etməkdə müəyyən dəstək vermək lazımdır. Elə resurs, məsələn, təmin etməyə, elə dəstək vermək kimi götürməyə olar. Məsələn, qiymətləndirmə rubrikini əvvəlcədən vermək. Bunu yadımızda saxlayaq. Qiymətləndirmə rubriki, araşdırmalara yönəltmək. Daima araşdırmalar etməklə şagirdləri irəli aparmaq olar. Onların öyrənməsini daha da asanlaşdırmaq olar. Daha sonra həyati situasiyalar vermək. Nədir həyati situasiyalar? Dərslə əlaqədar biz həyati situasiyalar da verə bilərik ki, onların öyrənməsini daha yaxşı təmin edək. Şaquli inteqrasiya. Biz əvvəlki mövzularına inteqrasiya qurmuşduq. Məsəl üçün, əvvəlki keçdiyimiz qara qoyunu, ağ qoyunu səhvləri keçəndə inteqrasiya qurduq. Ancaq burada şaquli inteqrasiya. Məsəl üçün, vurma cədvəli keçirik. Əvvəlki aşağı sinifdə keçdiyimiz vurma cədvəlini yuxarı sinifdə tətbiqini keçirik. Onda inteqrasiya qururuq. Necə inteqrasiya? Şaquli inteqrasiya. Daha sonra hər hansısa bir hadisəni danışmaq. Biz əvvəlki motivasiyada da demişdik, hər hansısa bir hadisəni danışmaq. Burada da, məsəl üçün, öyrənməni təmin etmək üçün müəyyən bir hadisə danışa bilərik ki, şagirdlər öyrənməyə, belə deyək, cəlb olunsun. Abstrakt informasiyanı canlandırmaq. Yəni, biz hər hansısa bir informasiya edirik, onu canlı şəkildə göstərir, beynimizə canlandırır. Şagirdlərə də bunu təmin etdirir ki, şagirdlər beyninə canlandırsınlar, vizuallaşdırsınlar həmin informasiyanı. Bu da öyrənməyə bir köməkdir. Daha sonra abreviatura və qeydlərdən istifadə edirsən, nümunə göstərsən, qrafik orqanizerləri təmin edirsən. Nədir? Bunlar bizim öyrənməmizə müəyyən köməksi vasitələr hesab olunur. Nədir? Bir daha diqqət yetirək. Resurslarda təmin etdik, dəstək göstərdik, istiqamət verdik, qiymətləndirmə rubrikini təqdim etdik, araşdırmalara yönətdik, həyati situasiyalarda, şaquli inteqrasiyada, hər hansısa bir mövzu haqqında, hadisə haqqında danışmaq, abstrakt informasiyanı canlandırırsan, yəni vizuallaşdırırsan, abreviatura, qeydlərdən istifadə, nümunələr göstərsən və qrafik orqanizerlərdən istifadə edirsən. Bu cürlə biz şagirdlərə öyrənməni təqdim edə bilərik. Altıncı, biz öyrənməni təqdim etdik. Düzdürmü? Onların tətbiqini, yəni işə qoyulmasını əsasən götürürük. Nə deyir? Şagirdlər burada iş görürlər. Tətbiq varsa, icra var. Avtomatik bunu yanımızda saxlayın. Əgər şagird iş görürsə də, burada avtomatik nə deyir? Bilik bacarıqlarının tətbiqini mən təmin etmişəm ki, onlar iş görürlər. Aha,
Rollu oyun simülasiya gördüksə avtomatik. Nəyə adımıza düşür? Rollu oyun gördüksə tətbiq. Yəni biz oradan kiminsə yerində canlandırsaq, əlbəttə ki, həmin hadisəni tətbiq etmiş oluruq. Düzdürmü? Bəli. Məşəbi yəni sahədə çalışma. Hərəkət icra edirmi? Bəli. Praktik məşğələlər icra var. Laboratoriyada iş icra var. Təqdimatlar hazırlamaq yenə də icra var. Əgər biz iş görürsə, avtomatik nədir? Tətbiq, bilik bacarıqların tətbiqi. Qısa və anlaşıqlı şəkildə. Keçdik, əks əlaqə qurmaq. Əks əlaqəni necə qura bilərik? Qiymətləndirmə meyyarıdır. Biz əvvəlcə demişdik ki, qiymətləndirmə meyyarını nə vaxt təqdim edirik? Əvvəlcə təqdim edirik. Müəyyən rəy vermək. Məsələn, şagirdlər iş görürlər. Mən onlara dəstək vermək üçün müəyyən rəy verirəm. Necə rəy verməliyəm ki, onlar işi dəqiq görsünlər? Konstruktiv rəy. İşə çalışmaları üçün onlara konstruktiv rəy verməliyəm. Dəstəkləməliyəm. Əlbəttə ki, konstruktiv rəy dəstəkləmə xarakteri daşıyır. Uğurlarını vurğulayıram. Yəni, onların maraqlarına belə deyim, tanış olam. Nədir? Konstruktiv rəy verdim. Əlbəttə ki, qiymətləndirmə meyyarlarını əvvəlcədən təqdim etdim, dəstəklədim, uğurlarını vurğuladım. Mən onları bu barədə əks əlaqə qurmuş hesab olundum. 8-ci addım nədən ibarətdir? Təlim nəticələrinin reallaşdırma səviyyəsini müəyyən etmək. Biz 7-ci addımda, 8-ci addımda biz demək olar ki, dərsin sonundayıq. Düzdürmü? Aha, gəldik dərsin sonuna. Son hissədə nə aparılır? Qiymətləndirmə aparılır. Bu köhnə məsəl üçün ənənəvi sistemdə yadımızdadır. Bu cür nə yadımızda saxlayın. Təlim nəticələrinin reallaşdırma səviyyəsini müəyyən edəndə biz refleksiya. Refleksiya gördük, səviyyəni müəyyən edirik. Əlbəttə ki, refleksiya nə vaxt aparılır? Sonda aparılır. Biz motivasiyanı əvvəldə apardıq, refleksiyanı sonda apardıq. Ona görə də təlim nəticələrinin səviyyəsini reallaşdırdıq. Refleksiya etməklə, təlim məqsədlərini müqayisə etməklə, necə təlim məqsədlərlə qiymətləndirməni müqayisə etdik biz. Daha sonra qiymətləndirmə vasitə və üsullardan istifadə etməklə özünü qiymətləndirmə və qarşılıqlı qiymətləndirmə. Qiymətləndirmə gördüyü avtomatik özünü və qarşılıqlı qiymətləndirmə üsulu və vasitələrindən tanışlıq, refleksiya gördüyü avtomatik nədir? Səviyyəni müəyyənləşdirmə, qiymətləndirmə vasitələrdə, yəni reallaşdırma səviyyəsini müəyyənləşdirmə ağlımıza gələcək. Başqa heç bir şey. 9-cu azım dərsin sonudur. Biz əlbəttə ki, dərsin qutaracağında nə edirik? Şagirdlərə evə tapşırıq veririk. Evə tapşırıq verirsə, avtomatik nə hesab olunur? İnformasiyanın möhkəmləndirilməsi və bacarığa çevrilməsi. Nədir? İnformasiyanı möhkəmləndirdim və bacarığa çevrildim. Evə tapşırıq verdim. Bunu belə yadınıza saxlayın. Evə məsəl üçün layihə verə bilərəm. Esse yazdıra bilərəm. Ümumiləşdirmə apara bilərəm. Nədir ümumiləşdirmə apara? Keçiliklərimiz haqqında ümumiləşdirmə bir dənə gedin evdə tapşırıq həll eləyin. Düzdürmü? Əlbəttə. Qazanmış bilik bacarıqların tətbiqidir. Əlbəttə ki, mən dərs keçirsəm onlar bilik və bacarıq qazandılar və bunu gedib evdə tətbiq edəcəklər. Burada çətin bir şey yoxdur. Yenə başdan qayıdaq. Kimin nəzəriyyəsidir bu nəzəriyyə? Robert Ganyenin öyrənmə şərtləri. Öyrənmə addımları şərtləri ibarət idi. Nədir Robert Ganye? Kimdir Robert Ganye? Belə deyək. Aha, kimdir? Bu müəyyən deyib ki, biz ən çox nə öyrəndiyimizdən çox necə öyrəndiyimiz maraqlıdır. Çünki necə öyrənsək bizim yaddaşımızda o cürünə qalacaq. Bunun taksonomiyası kimi, taksonomiya kimi 3 mərhələdən ibarət olub, əsas istiqamətdən ibarət olub. İdraş, ünsiyyət, psixomotor, bunlar haqda danışmırıq. İdraş başla, ünsiyyət, affektiv sahə ilə, daha sonra psixomotor elə psixomotor hərəkətlərlə bağlıdır. Daha sonra iki əsas şərti müəyyən edib. Hansı şərtlərdir? Daxili və xarici şərtlərdir. Daxili şərtlər öz zehnimdə, özümdə baş verən proseslərdir. Xarici şərtlər sosialdan, ətrafdan gələn şərtlər nəzərdə tutuldu. 9 dənə addımdan ibarət oldu. 9 dənə addım dərsin mərhələləri şəklində təsəvvür edin. Bu cür nə yadda saxlayın. Birinci mərhələ şagirdlərin diqqətini dərsə cəlb etdim. Nədir? Şagirdlərin diqqətini dərsə cəlb etdim. Bu cür nə biz şagirdləri motivasiya etmiş oluruq. Nədir? Motivasiya etmiş oluruq. Məsəl üçün, maraqlı bir hadisə danışıram. Video çaxlardan istifadə edirəm. Şagirdlərin diqqətini dərsə cəlb etmiş oluram. Gəldim, dərsə cəlb etdim. İkinci addım nədən ibarət olacaq? İkinci addım dərsin məqsədini, təlim nəticəsini elan edirəm. Yəni onların dərsin mövzusunu anlayıb anlamadıqları barədə soruq sual edirəm. Və gələcəkdə nə kimi lazım olacaq, o barədə danışıram. Mən onlara nə deyir, dərsin məqsədini elan etdim. Üçüncü addım, əvvəl keçdiyimiz dərslərlə əks əlaqə qurdum. Nədir? Əvvəlki bilik bacarıqlarla əlaqələndirmək dərsimizi. Yenə də səbəblər keçmişəmsə də qara qoyunu, ağ qoyunu ilə əlaqələndirim. Bu oldu üçüncü addım. Dördüncü addım,
dərsin mövzunu təqdim etmək. Mövzunu təqdim edəndə necə təqdim etdik? Biz onların öyrənmə tərzlərindən nəzər aldıq. Video çağı göstərərək, şəkildə, əyanı şəkildə simulyasiya edərək apara bildik. Nədir? Dərsin mövzunu təqdim etdik. 5-ci addım öyrənməni təmin etmək. Necə öyrənməni təqdim edə bilərik? Təmin edə bilərik. Daha doğrusu, şagirdə kömək məqsədi ilə. Nədir şagirdə kömək məqsədi ilə? Resurslardan təmin edə bilərik. Məsələn, onlara xüsusi dəstək də verə bilərik. Bu cür öyrənməni təqdim etmək, təmin etmək olar. Bu oldu 5-ci addım. 6-cı addım nədən ibarət oldu? Bilik və bacarıqların tətbiqidir. Burada iş görür, icra edir, layihə hazırlayır, plan hazırlayır. Bu cürlə məsələn məktəb yan sahədə işlər aparılır. Nədir? Bilik bacarıqlarının tətbiqini təmin etdim. Bu cürlə icra varsa tətbiq yadınızda qalsın. O cürlə burada da icra var, sadəcə bu dərsin sonunda ona diqqət edin. 7-ci addım, əks əlaqə qurdum. Əks əlaqə quranda mən nə edəcəm? Yadınızda saxlayın. Qiymətləndirmə meyarı. Gördünüz, avtomatik nədir? Əks əlaqəni yadınızda saxlayın. Rəy verdim, dəstəklədim, uğurlarını vurğuladım. Əks əlaqə qurdum. Onlara konstruktiv rəy verdim. Gördünüz, əks əlaqəni yadınızda saxlayın. Təlim nəticələrini reallaşdırdım. Nə reallaşdırma səviyyəsini müəyyən etdim. Burada dərsin sonundadır. Proses dərsin sonundan bəhs eləyir. Əlbəttə, dərsin sonunda nə yadımıza düşəcək? Özünü qiymətləndirmə yadımıza düşür. Qarşılıqlı qiymətləndirmə, qiymətləndirmə üsul vasitələrdən istifadə. Dərsin sonunda nə edirik? Refleks edirik. Bu proseslər yadımıza düşsün. 9-cu addım informasiyanı möhkəmləndirmək və bacarığa çevirmək. Dərsin sonudur, evə tapşırıq verirəm. Nədir? İnformasiyanı möhkəmləndirirəm, mən bu cür evə tapşırıq verməklə və onları bacarığa çevirirəm. Yəni tətbiqini tələb eləyirəm, belə deyək. Layihədə essedə ümumiləşdirmə aparma və qazanılmış bilik bacarıqların tətbiqini müəyyən etmək. Nədir? Biz dedik ki, öyrənmənin öyrənmə müəyyən şərtidir. Nədir? Əsas yadımıza saxlayacağımız sizə və test sualıdır. Öyrənmə şərti xarakteri daşıyır və öyrənmə davranışla sıx əlaqədədir. Bu cürlə test tapşırıqlarını həll etmək üçün bu cür videoya baxsaz kifayətdir. Məncə dərs oxumağa elə çox ehtiyac qalmır. Sadəcə məntiqi cəhətdən başa düşün. Nədir? Məsəl üçün, mən rəy verdim, konstruktiv rəy verdim. Avtomatik hansı mərhəliyə aid olacaq? Avtomatik konstruktiv rəy vermək əks əlaqə mərhələsinə aid olacaq. Məsəl üçün, öyrənməni təmin edəndə mövzuda öyrənmə tərzlərinə nəzərə aldım. Təqdim edəyim, simulyasiya, əyanı və simulyasiya şəklində apardım. Dərsin mövzusunu təqdim eləməklə aparda bilərik. Məsələn, özünü qiymətləndirmə, qarşılıqlı qiymətləndirmə var. Axırıncı, 8-ci mərhələdən ibarətdir. Nədir? Təlim nəticələrinin reallaşdırma səviyyəsini müəyyən etdim. Biliyə bacarığa möhkəmləndirsək necə eləcəyik? Şagirdlərə evə tapşırıq verəcəyik. Essə layihə tətbiqi, bilik bacarıqlarının tətbiqini təmin edəcəyik. Yəni qazanılmış bilik bacarıqlarının tətbiqini. Daha sonra resurslarla təmin etsək öyrənməni təmin etmiş olacağıq. 5-ci, 6-cı icra varsa hərəkətdə nədir rollu oyun gördüksə avtomatik, yəni bilik bacarıqlarının tətbiqi nəzərdə tutulur. Biz dedik ki, əvvəlki mövzu ilə əlaqə qurduqsa, elə inteqrasiya qurduqsa, əvvəlki mövzularla inteqrasiya əlaqənin yaradılması nəzərdə tutulacaq. Birinci video çağı göstərdik. Nədir? Motivasiya etdik şagirdləri. Hər hansı bir maraqlı fakt danışdıq. Bu, motivasiya dərsə cəlb olunma haqqında qısa şəkildə demiş olacaq. Bu günkü dərsimiz haqqında bu qədər məncə elə bir çətin hissə yoxdur. Sadəcə məntiqlə yadınıza saxlayın və dərsi mərhələli şəkildə yadınıza saxlayın ki, çünki addımlarla, məsəl üçün, soruşacaq ki, öyrənmə təmin edəndən sonra hansı mərhələdən ibarətdir? Biz avtomatik yadımıza çıxaq. Tətbiq nədir? Bilik bacarıqlarının tətbiqi. Öyrənməni təmin etdim, sonra bilik bacarıqları tətbiq edim. Dərsi mərhələli şəkildə öyrənin ki, bu cürlə, yəni ardıcılıq yadımızdan çıxmasın. Biz izlədiyiniz üçün təşəkkürlər, əziz müdavimlər.